Payız mövsümünün ən faydalı meyvələrdən biri də xurmadır. Xurma latın dilində tanrıların meyvəsi adlanır. Bir çox ölkələrdə isə bu meyvəyə cənnət xurması deyirlər. Qeyd edək ki, xurma əsasən Cənubi Afrika, Amerika ölkələrində geniş yayılıb. Xurma bir toxumlu, ətirli və şirin meyvədir. Yetişəndə qırmızı və ya qonur qırmızı rəngdə olur. Azərbaycanda bu meyvənin əsasən karolyok və xirnik növləri yetişdirilir. Ölkəmizdə bu meyvə daha çox Lənkəran zonasında, Göyçay, Ağdaş, Ağdam, Gəncə, Balakən və Zaqatala rayonlarında olur. Ölkəmizdəki xurmanın tərkibində yod birləşmələri çox olduğundan onun mühüm müalicə və əhəmiyyəti var, xüsusən də zob xəstəliyində. Ekspertlər qeyd edir ki, xurma həmçinin mədə və bağırsaq xəstəlikləri üçün də dərman qədər əhəmiyyətə malikdir. Meyvənin tərkibindəki pektin maddəsi həzmi yaxşılaşdırır, mədəni gücləndirir, qastritin qarşısını ala bilir. Bağırsaq iltihabının sağalmasına çox mühüm təsir göstərir. Ürək-damar sistemi xəstəliklərinin müalicəsində istifadə edilir. Orqanizmi xərçəng xəstəliyindən qoruyur. Beyni gücləndirir. Öskürəyin ən yaxşı dərmanıdır. Yəni, meyvə olaraq ən yaxşı sinə dərmanı hesab olunur. Xurma bəlğəmə, nəfəs borusuna təsir göstərir. Qan damarlarını yumşaldır və damar sərtliyinin qarşısını alır. Eyni zamanda qanı təmizləyir, təzyiqi tənzimləyir. Yodla zəngin olan xurma qaraciyər və görmə qabiliyyətinə də müsbət təsir göstərir. Xurma sidik qovucu təsirə də malikdir. Əsəb sisteminə müsbət təsir göstərir və işgüzarlığı artırır. Həkimlər varikozdan əziyyət çəkən xəstələrə xurma yeməyi tövsiyə edirlər. Tez doyuzdurduğu və aclıq hissini uzun müddətliyinə yox etdiyi üçün pəhriz saxlayanlar üçün də uyğun qidadır. 2-3 ədəd xurma yeyərək doya bilərsiniz, kalorisi az olduğu üçün kökəlməyə səbəb olmayacaq. Xurma həm də anemiya, həmçinin qalxana bənzər vəzlərin fəaliyyətində olan problemlərdə soyuq dəymənin profilaktikası üçün yaxşı vasitədir. Meyvənin digər möcüzəvi əhəmiyyəti barədə təbii üsullarla müalicə haqqında həkim ətraflı danışıb. Xurma daha çox yod mənbəyidir. Yəni, yod çatışmamazlığı olan zob xəstəliyində xurma çox əhəmiyyətlidir. Beləliklə, xurmadan istifadə etməklə xeyli miqdarda yod qəbul etmək olur. Həmçinin bu meyvənin içərisində vitamin C, qan artırıcı elementlər var. Meyvənin ödqovucu təsirləri var, həzm sistemini yaxşılaşdırır, immuniteti gücləndirir, qaraciyər üçün əhəmiyyətlidir və ishala meyilli olan adamlara yaxşı təsir edir. Bundan əlavə onu mövsüm vaxtı qəbul etmək daha əhəmiyyətlidir, xüsusilə də qabıqlı şəkildə. Qış mövsümündə isə adətən onun qurudulmuş formasından istifadə edilir. Bildiyiniz kimi, Azərbaycanda xurmanın daha çox iki forması yayılıb, xirnik və karolyok. Yadda saxlamaq lazımdır ki, yod daha çox karolyokdadır.